Lakin sənə icazəli deyil, utan hər bir şeydən, dinindən utanma. Sənə haq verilməyib dinindən utanmağa. Çünki sən utanılası bir dinin üzərində döyürsən. Aydındır? Sən utanılası bir dinin üzərində döyürsən, Allahsız, kitabsız, sünnəsiz olanlar utansın. Tovhidsiz yaşayıb şirk qoşanlar utansın. Sünnəsiz yaşayıb bidətçilər utansın. Mən utanılası bir dinin üzərində deyiləm. Mənə Rəbbim dini mən bədbax olum deyə verməyib ki, mən utanım ki, bədbaxçılıq bir dininə mən düşmüşəm. Mə ənzəlnə əleykəl Qur'anə li təşqa. Sən bədbax olasan deyə bu Qur'anı indirməmişik sənə. Sən xoşbəxt olasan deyə. Sən utanmayasan deyə. Başını Allahdan başqaları ilə